edilən işgəncələr haqqında danışmağın əleyhinəyəm. Çünki bu mənim prinsipim özüdür. Bu gün biz vətəndaş hərəkatı olaraq, xalq olaraq hələ təzə siyasiləşməyə başlayırıq. Bizim siyasi fikirlərimiz bu gün təzə formalaşır. Mən fikirləşirəm ki, çıxıb kamera qarşısında işgəncələrdən danışmaq düzgün strateji olmaz. Çünki hərəkata yenicə qoşulmağa başlayan xalq kütlələrini qorxuda bilərik. Yəni, insanlar uzaqlaşır hərəkatdan, meydanlardan. Və mən də onun əleyhinəyəm. İndi ola bilər kimsə əks argument gətirsin ki, bəs həqiqətdən dünya mediasına çatdırılması, hansısa beynəlxalq təşkilatlar, falan filan. Amma mən onu bilirəm ki, həmin o beynəlxalq təşkilatlar, qəbli diplomatlar, nə bilim, başqa-başqa adamlar bu hadisələr bizim özümüzdən daha yaxşı bilir. Və insan haqları, beynəlxalq konvensiyalar, fundamental azadlıqlar, bunlar hamısı bu gün mənə görə sadəcə olaraq alqı-satqı predimeti olaraq qalır. Bugün lazım biz bu müsahibəni simvolik olaraq xalq arasında Kürdəkanı Akademiyası adlandırılan Təcridxananın qarşısında keçiririk. Kürdəkanı Təcridxanasından bağlı xatirənizdə nə qalıb? Bura mənim üçün doğma arxiv, bu mənim köhnə evimdir. Görürsünüz, gözəl panoraması da var buranı. Xatirə olaraq həbsxanda onlar həbsxanda qaldı. Yəni, yəni bu Kürdəkanı Təcridxanasında Mehman Qələndərovun özünə qəsd etdiyi ilə bağlı məlumatlar yayıldı və o, onun qəbrini biz ziyarət etdiyindi, siz ziyarət etdiniz. Bax, bu hadisələr necə yadınızda qalıbdır? Mehman həbs olunarkən mən Kürdəkan həbsxanasındaydım. Mehman ölüm hadisəsi baş verəndə səhv etmirəmsə mən artıq cəhət çəkmə müəssisəsinə göndərilmişdim. Sadəcə olaraq onun ilk olaraq həbs olunması barədə məlumatlar var idi məndə. Bayaq dedim, yenə vurğulayıram. İlk eşidəndə çox böyük təsir elədi mənə. Necə təsir etdi? Müsbət təsir etdi aksiyası, özünün tək başına etdiyi aksiyası. Sonra Facebookda öz səhifəsində post paylaşıb gedirəm Qiyasın bayramı elədiyi hərəkət eləməyə. Çox gözəl his açıladı. Necə? Düşünürsən ki, cəmiyyət önlüyü də cəmiyyət mübarizəni davam elətdirir. Çox yüksək əhval-ruhiyyə, optimizm. Amma cəza çəkmə müəssisəsində işləndə ki, intihar edibdir və yaxud da ki, intihar etmiş kimi bir görüntü yaradılıbdır. Şəxsən mənə çox pis təsir elədi. Çünki adam bizə görə aksiya atmışdı. Və haradasa öz üzərimdə də onun ölümündə məsuliyyət hiss edirəm ki, bizim günahımız var, cəmiyyətin aktiv kəsimin günahı var. Çünki adamı müdafiəsiz buraxdıq.